Yeni Zelandiyada məsciddə qətliam olub. Christchurch şəhərində yerləşən iki məsciddə baş verən hadisə nəticəsində 40 nəfərin öldüyü bildirilir. Ölənlərin sayının artacağı ehtimal edilir. Çoxlu sayda yaralı da var. Hadisə ilə bağlı ilkin açıqlama ondan ibarətdir ki, xristiyan olan qatilin müsəlmanlara kin saxladığı bildirilir. Polis şəhər əhalisində müvəqqəti olaraq evlərdən bayıra çıxmamaları haqda tövsiyə verib. Hadisənin şahidləri silahlı adamların Nour məscidinə daxil olduğunu və orada insanları güllələdiyini bildiriblər. Məsciddə müsəlmanların qətlini həyata keçirənlər həmin anı videoya alıblar. Video Twitterdə paylaşılıb. Videodan görünür ki, məsciddə olan şəxslər amansızcasına güllələnir.